Emre Khayen'le Behrevat ikisi bir kokozulu. Ağrı Döğüt. Pastayanla Emre Khayen'le Behrevat bir kokozda işleri bir tesarifatı bir oldu. Yaxşı da tesarifat olurdu, yaxşı da yeridi. Elə bir sanatoriyydı Emre Khayen'le Behrevat. Cəmaət da bir-birinə çox mehribanıdır, çox mehribanıdır. Hörməti bir-birinə hörmət edirdi. Bir-birinə pastayanını bir-birinə yaxşılıq edirdi. Gerdə qalanını irəli gətirirdi. İndi hərəsi bir dərgə düşür. Dedilər, ay erməni gəlir, cəh xuarı əmir xeyrə qaçdı, beyyavad cəmaət. Oradan da danışdılar rayondan, tezden bizi geri qaytardılar, kəndə Bəryəvada qayıtdıq. Bəryəvad dedilər, sakitlikdir. Ondan sonra bir də bərkidir. Tezdenlə ermənilər təmiz töküldü Bəryəvada əmir xeyri. Amma dəymədilər bizə. O zaman birinci dəfəsiydi deyin, bizə dəymədilər. Köçümüz maşın yolladılar, rayondan maşın gəldi. Kamazlar gəldi. Beşimizi yığdıq, hələ o öyə yıxılmışlar, onlar da köməkli idi beşimizə. Yığdıq, köçdük, gəldik. Gəldik, erməni bizim öydə qaldı, biz dəldik erməninin öyünə. Gəldik Şamxorun Darınbarsıma. Oraya töküldük gəldi. Oradan da cəmaət qalmadı. Tezdən Sumqayıt gəldi, Bakı gəldi. Hərə bir yana dağıldı, hərə bir yana. Köçümüz də belə oldu. Sonra anda ermənilər zulüm elədi dalda qalanlara. Veşini elindən aldı. Veşini qoymadı çıxardı. Amma Paşa mənim yoldaşım Mahmud müəlliminlə malı götürdülər, dağla gətirdilər. Göl kəndin üstündən. Gəlir orada rast olur, ermənilər qavağını kəsir, malı təmiz alır əlindən. Cimlərində pul var idi. O pulu da alır. Gözlərini və əllərini, əxlərini bağlayır, aparır bir dama, otağa qoyur. Bir çiçiliş imiş, neymiş, qərə doğruymuş. Ona tam Moskvadan Rus gəlir. Qəmsi gəlir. Gəlir, görür ki, bunlar belədir. Paşa da da Mahmud da Rus müəllimi idi, Rusca danışır. Pulları danışdırırlar Paşayı da, Mahmud'a da. Tezdənlə pulların əlini yığınaşdırır, deyirsiniz, nə tutub qoydunuz? Pulların əlini yığınaşdırır, mallarını da təmiz seçib, yaxşısını seçib götürmüşdürür. Mallarını da alır qavaqlarına qatır, Paşa ilə Mahmud'a yola salır. Oradan da biz də eləcə gəzirdik. Bir həftədir gəlmişik. Paşa ilə Mahmuddan bir hava çıxmadı. Getdik, vertolyot istədik. Bizə vertolyot verdilər. Vertolyotla getdik, göl kəndin üstünə tən gəzə-gəzə tapa bilmədik. Təzdəndən gəldik, xəbər elədik ki, tapmadıq. O, həmən o Moskvadan gələn telefonla danışdı. Harya danışdısa, dedilər ki, onlar filan yerdədir. Təzdən bir də vertolyot verdilər, getdik, gördük, oradadırlar. Yıldıq, getdik. Allah cəmaatımızı canı sağ eləsin, rəhmətə gedən Allah rəhmət eləsin. Allah rəhmət eləsin, torpağı sanı dalda qalanlara ömür versin. Yəqin nə vaxtsa qaydarıq kəndimizə, elimizə, obamıza. Qaydarıq Allah qoysa, Allah erməniləri qıra. Biz də qayıdaq. Yaxşı, Şamma xala. Başqa hansı ürək sözlərin var?
Özcan sözüm olsun o kavaltı. Şamma hala bildiğini de ya.